əziyyət çəkir cavan. Məcbur nisiyə gəlir, alır, heç verə də bilmir, çox imkan yox. Ona görə xahiş edirəm, yuxarıda deyim ki, bu qiymətləri nəzarət edəsindən. Cəmiyyətin vəziyyəti həqiqətən də pisdir. Ötən illərə nisbətən bu il bazarlarda bahalaşma var. Bu təkcə paytaxt Bakıda deyil, ətraf rayonlarda və bölgələrdə də özünü nümayiş etdirir. Bəs Masallıda bazarda olan qiymətlər necədir? Gəlin, tanış olaq. Kilosu 1 manat. Onlar da yəni birisi xırdası var da, o xırdaları verir 40 qəpik, 50 qəpik. Böyləri verir 70 qəpik. Bazar var, Oktavoy bazar var, köhnə bazar, oradan alır. Adı nədir bazarın? Onu yalan deyərəm sizə. Bir dər qiymətlər deyəndir, mal əti 10 manat. Mal əti 10 manat, bəs qoyun əti? Qoyun əti 11-12 manat. Sümüklü, sümüksüz yoxsa fərq eləmir? Fərq eləmir, zəifçilidir. Keçən il yaxşı idi yoxsa bu il? Bu il biraz zəifçilidir. Bu il daha zəifdir. Səbəb nədir? Keçən dəl elə idi. Əsasən ət məhsullarını kimlər daha çox alır? Zomar. İmkanlı ailələr və ya hamı? Yox, fərqi yox. Kimin ehtiyacı var, gəlib alır. Hamısı satılıb, amma ümumiyyətlə qiyməti neçədir? 2 manat. 2 manata. Bu il yaxşı satılır çiyələ yoxsa ötən il? Ötən il. Ötən il daha çox alırdılar. O, keçən il qiymət bu ilkindən aşağı idi, yuxarı idi? Keçən il yuxarı idi, bu il aşağı idi. Yenə də alıcılıq qabiliyyəti aşağıdır. Səbəb nədir? Cəmatda pul yoxdur. Cəmatda pul yoxdur. Xoş gəlmişsiniz. Pomidorun qiyməti hələ 2 manatadır. Eləncə pomidorlar var, qəşən göy çay var, zirə pomidoru var, masalın var, öz pomidoru var, bir də ki, səniyan pomidoru var. Bunlar 1 manatadır hamısı. Bəs xiyar? Xiyar 3 kilosu 1 manatadır. Kələm? Kələm 1 manatadır. Kələm 1 manatadır. 1 manata, bəli. Biber də var deyəsən orada. Bəli, biber də ki, 3 manat 50 qəpiyədir kilosu. Meyvələr neçəyədir? Meyvələr hələ ki, 1 manata da var. Almalar. Bəli, bəli. Palmetlər var, qransmitlər var, 1 manat 50 qəpiyədir. Limon, banan. Limon var, astara var, 4-ü 1 manatadır. 5-i də o, indi baxır da klientinə görə. Banan neçəyədir mən bunu? 2 manat 50 qəpiyədir. Bu Oktavoydu yoxsa? Belə də alır Oktavoydan. Alıcılıq qabiliyyəti necədir? Cəmaat alır? Bəli, bəli. Oruçluq ayına görə, Ramazan ayına görə alır, bəli, alır. Keçən il yaxşı alırdılar yoxsa bu il? Hər ilin öz necə deyə, alıcı qabiliyyəti var da, bazardır bura. Siz yem və dənli bitkilər satırsınız bəli. Da. Onların qiymətlərini deyərdiniz ki, alıcılarımız bilsin ki, tutaq ki, burada, Masallıda bunların dəyəri nədir? Buğda 45 qəpiyədir, yemlər də 60 qəpiyə. Buğda toyuq üçün dənlik buğdalardır. Bəli, dənlik buğdadır, 45 qəpiyədir. Sonra arpadır 46 qəpiyədir. Yemlər də 60 qəpiyə, 50 qəpiyədən tutmuş, 1 manat 20 qəpiyə qədər hər cür yemlərimiz var. Günə baxan toxumları? Günə 1 manat 50 qəpiyə də var, 2 manat da var. Noxud? Noxud 1 manatdır. Bu nədir? Bax oradakı. O cüceyimidir, 50 qəpiyədir. Cüceyimidir. Bu Oktavoydu, yəni bir topdan satışdır, yoxsa pərakəndə? Həm pərakəndə, həm də Oktavoydu. Bir maat 50 qəpiyə. Biberlər ne içi? 3 maat 50 qəpiyə. Kök? 1 maat 50 qəpiyə. Çoğundur? O da 1 maat 50 qəpiyə. Aha. Kələm? Kələm 1 maat 60 qəpiyədir, 1 maata düşür. 1 maat 60 qəpiyə. Kilosu? Bəli, bəli. 1.60 idi, qiymət düşür. 1 maata düşür. Yerli sarımsaqdır, 80 qəpiyə. Yerli sarımsaq 80 qəpiyə. Hoş gəlibsiniz, qardaş. Bu qiymətlər yaman qalxır. Pensiyada da qalxmır, azalıb. Cəmiyyətin vəziyyəti ağırdır, hamı nisiyə işləyir. Xahiş edirəm, yuxarıda deyim ki, bu qiymətləri nəzarət etsinlər. Suyunu qalxılmayaqdan çox istifadə edirlər. Bizimlə müdür bu kişidir, o sözünü desin. Çox çətindir, qardaş, çox çətin. Çox çətin. Nələrin qiyməti daha çox qalxıb? Ən çox da, ən çox işlənən ariyeldir, yağdır, evə ərzaq məhsulları. Ərzaq məhsulları. Çox həddindən artıb. Peso şəkər tozu indi neçəyədir? 95 qəpiyə. Neçə, nə qədər qalxıb qiyməti? Başda 30 qəpiyə, 20 qəpiyə belə. İndi bir şey soracaq sizdən. Ötən iki illərdə və yaxud da bir neçə ay bundan öncə alverlə indiki alver arasında nə qədər fərq var? Fərq çoxdur. Bir ən aşağısı 40 var. Çünki cəmiyyətin yoxdur. Əziyyət çəkir cəmiyyət. Məcbur nisiyə gəlir, alır, heç verə də bilmir, çox imkan yox. Ona görə xahiş edirəm, yuxarıda deyim ki, bu qiymətləri nəzarət edəsindən. Cəmiyyətin vəziyyəti həqiqətən pisdir. Dolana bilmir millət. Pensiyanı 5 manat qaldırırlar, 15 manat ərzaqın qiyməti qalxır. Yəni balanslaşanda eyni şey olur? Yox, ərzaq ondan yuxarıdır. Adıdır 5 manat qalxır pensiya.
Ərzaqondan çox qalıxıraq. Nə xeyir oldu? Adı oldu ki, 150-160 və 180 manat pensiya verir. Yəni qiymətlərə baxın, qiymətlər hətta artır yuxarıdır.